İcbari sığortanın ana məntiqi belə bir ölkə vətəndaşlarına tibb xidmətinin ödənişsiz və ya tutulan müəyyən məvacibin qarşısında tibb xidmətinin göstərilməsidir. Amma bunu geniş düşünəndə, yəni dövlətin iqtisadiyyatının özündə çox böyük təsiri var. Düşünək ki, məsələn, bəzi xəstəliklər var ki, bunlar gec aşkarlananda, bunlar üzə çıxmadıqda, bu xəstəlik bu dövlətə kifayət qədər baha başa gəlir. Və məsələn, təyin olunmuş bir müəllimdir, bir həkimdir, bir vəzifə, bir hərbiçidir, onun karyerası var, hələ bundan sonra 10 il, 15 il öz peşə fəaliyyətində davam edəcək. Əgər biz bunu yoxlamasaq, bu gec mərhəldə bir xəstəlik çıxır və nəticədə biz həmin adamı itiririksə, ora təyin olunmuş bir adamı itiririk və ölkə üçün də belə kadr itkisi olur, o bir vətəndaşımızı itirmiş oluruq. Amma icbari tibbi sığorta ona yönləndiysə, bəzi xəstəliklər vaxtında aşkarlanarsa, bir insanın ömrünə də başa gəlməz. Buna misal nəyə vermək olar? Məsələn, ürəyində bir problem var. Bu bəsit dərmanlar atmaqla, bəlkə də bu dərmanlarla, fiziki hərəkətlərlə, yüklənmə azaltmaqla bu ömrünü belə götürə bilər. Amma son dönəmdə ürək xəstəliyi ortaya çıxır, artıq buna əməliyyat düşünmək lazımdır, əmək fəaliyyətini itirir, sosial təminat yazılır. Bu onkologiyada da belədir. Məsələn, xəstənin biz daim edilmiş ki, bu polip, hansısa bu kanserə çevrilə bilər. Əgər bu polip varsa, sadə manipulyasiyayla, endoskopiyayla bu aşkarlanıb götürərsə, gələcəkdə artıq bu adamın mədəsini, bağırsağını çıxartmağa, yarıcan eləməyə ehtiyacı olmur. Burada əsas məqsəd dediyim kimi iki tərəflidir. Bir tərəfdən xəstənin həyatını qurtarırsan, xəstənin xəstəliyinə qarşı bir çarə axtarırsan, bir tərəfdə də uzun vadədə də əslində dövlət iqtisadiyyatına xeyir vermiş olur. Ona görə bu icbari sığorta düşünürəm ki, aktiv işləyəndən sonra bir çox vətəndaşımız bundan fayda görəcək.